Bir daha Benefis'te görünmeye çok şadık. İndi Xayşidən buyurun. Çok sağ ol, benim için de büyük şerefdir. Yine de bura olmağa. Çok sağ ol, davet ettiğinize göre. Buyuruz, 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 buyuruz. Eldar müəllim. Bəli. Maraqlıdır ki, sizin mahnılarınızın çoxsunu Manana xan oxuyur. Bəli. Bunun sirri nədir? Onun sirrini Manana bilir. Bəli. Nədir sirri? Mən bizim hörmətli Eldar müəllimə çox ürəkdən sevirəm və ürəkdən ifa edirəm Eldar müəllimin mahnıları. Çok, я не знаю, это почему, и это первое, bu birinci, это то, что я очень-очень люблю, и не только я, вся наша семья, но второе то, что все, что творит Эльдар Мали, мне по душе, песни мелодичные, все вот красивые, он умеет красиво преподнести, он умеет красиво их, вот на самом деле он творит, он живет этим, и я это чувствую, и мне хочется, чтобы как композитор, вот, вложил все в целом в одну песню. Вот я все реализовала, исполнила и оправдала надежды и доверие нашего любимого Эльдар Мәлима. Честно говоря, это все взаимно. Мы настолько радуемся нашим детищам, которых Эльдар Мәлим так называет. Песни – это его дети тоже. Дай Бог здоровья его сыновьям. Но плюс это обязательно огромное счастье, когда в целом совместно мы создаем что-нибудь удачное, хорошее для нашего слушателя. İndi də mən istəyirəm elə sizin ikinizlə növbəti bir oyuna keçid alaq. Dedi, gör bizi vırışdırırsan. Yox, mən sizi vırışdırmıram. İndi görək sizlərdən kimin şansı daha çoxdur. Bu oyunun adı şans oyunudur. Bax bu açarları mən düzürəm bura. Maşının açarlardır. Bu maşının deyil, bu bizim sehirli kabinanın açarlarıdır. Sağ ol, ev. Sağ ol, bizim xətrimizi belə istəyir. Bu başdan deyilir, hansıdır da oranı çağırdı. Bu, bilirsiniz, bizim oyumuzun şərtləri var. Şərtləri görü kim açacaq oranı? İndi mən xayiş edirəm, buyurun, buran. Birinci. İkisinizdə. Buyurun, meydana! Buyurun, maestro. Buyurun! İndi mən sizə oyunun şərtlərini başa salıram. Bax, bu kabinanın açarı gördüyünüz açarlardan biridir. İndi növbəylə bir-bir oraya keçməz. Oraya keçməz. Növbəylə bir-bir açarları götürüb bu kabinanı açırsınız bir-bir. Kim aça bilsə bu gördüyünüz gözəl musiqi mərkəzi onun olacaq. Gəl mənə də açarım başlayalım. Sən dəqiq bilirsən ki oran açarı mütləq bilirsən. Mən dəqiq 100% bilirəm ki açar oradan. Mən sonra əgər aça bilməsəz, mən yoxlayacaq, narazı olun. Buyurun, buyurun. Eldar müəllim, это азарт, но, скажем так, да? Сегодня ваш праздник, если я даже выиграю, я все равно это ваш праздник. Какой праздник? Сен баяк вермепсен, мен башманы ойласын. Кетвир. Аха. Алынмады. Алынмады, Маран ханым. Инди, Eldar müəllim, сіз сечин. O açarı verin mənə. Bəlkə atmışka verəsə atmışka. Yox, olmadı da. Buyurun. Narahat edirəm, o. Yes! Eldar müəllim, sizin şansınız bugün çox böyüdür. Bravo! Bravo! Əziz tamaşaçılar, gördüyünüz kimi Eldar müəllim aça bildi kabinanı və bu gözəl bir Eldar müəllim, indi mən istəyirəm növbəti oyuna keçid alaq. Gəldi, pişikdə zaten. Bu dəfə pişik olmayacaq, biz bu dəfə limon sıxacaq. Limon. Sonra yiyecəyik. Görək də, bəlkə içdik. Davay da, hanı limonları da görək. Buyurun meydana. Ya Allah. Cioni, gəl. Mən, Eldar müəllim. Mən bir tər olam limona baxandı, niyə getirdin məni? İndi,